Prezident İlham Əliyev Ağcabədi rayonunun Mingəçevir, Stansiya Mingəçevir, Bəhrəmtəpə, Afşar, Salmanbəyli, Aşağı Afşar, Xocavənd avtomobil yolunun tikintisi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Konkret nöqtə az xəbər verir ki, sərəncamda deyilir. 14 min nəfər əhalinin yaşadığı 4 yaşayış məntəqəsini birləşdirən Mingəçevir, Stansiya Mingəçevir, Bəhrəmtəpə, Afşar, Salmanbəyli, Aşağı Afşar, Xocavənd avtomobil yolunun tikintisinin başa çatdırılması məqsədi ilə 2021-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölgüsünün 1.1.9-cu yarım bəndində göstərilmiş 13,6 milyon manat Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılsın. Maliyyə Nazirliyi göstərilən məbləğdə maliyyələşməni təmin etsin. Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etsin. Müdafiə Nazirinin təsdiq etdiyi 2021-ci il üçün döyüş hazırlığı planına uyğun olaraq peşəkarlıq səviyyəsinin artırılması məqsədi ilə kəşfiyyat bölmələri ilə müvafiq məşğələlər keçirilir. Müdafiə Nazirliyindən redaktor nöqtəsinə verilən məlumata görə praktiki dərslərdə əsas diqqət Vətən müharibəsində qazanılan təcrübə nəzərə alınmaqla kəşfiyyatçıların gündüz və gecə vaxtı məhdud görünüş və istənilən hava şəraitində dağlıq və digər mürəkkəb relyefli ərazilərdə fəaliyyətin təkmilləşdirilməsinə yönəldilib. Azərbaycandakı dini konfessiyaların rəhbərləri Ağdama səfərə gəlib. Redaktor Nöqtazın məlumatına görə səfərdə Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə, İradənin Qazlar Şurasının özvləri, Azərbaycandakı Dağ Yahudiləri İcmasının rəhbəri Melih Yehdayev, Bakıdakı Avropa Yahudiləri İcmasının rəhbəri Aleksandr Şarovski, Azərbaycandakı Roma Katolik İcmasının rəhbəri Vladimir Feketi və Alban Udi Xristiyan Dini İcmasının sədri Robert Mobil iştirak edir. Səfər çərçivəsində dini konfessiyaların rəhbərləri Ağdamda imarət adlanan ərazidə dağıdılan məhv edilən Azərbaycan abidələri ilə yerindəcə tanış olurlar. Ermənistanın baş naziri Nikol Paşinyanın Rusiyaya işgüzar səfəri başlayıb. Redaktor Nöqtaz xəbər verir ki, bunu hökumət başçısının mətbuat katibi Mani Gevorkyan bildirib. Nikol Paşinyan səfər çərçivəsində Rusiya prezidenti Vladimir Putinlə görüşəcək. Görüşdə iki ölkə arasındakı əlaqələr, o cümlədən Qarabağ ətrafındakı vəziyyət müzakirə olunacaq. Nəcməddin Sadıqov baş leytenant olan vaxtdan Qarabağdakı döyüşlərdə iştirak edib. Bunu deputat Siyavuş Novruzov Müsavət TV-nin canlı yayımında deyib. Siyavuş Novruzov məhkəmə qərarı olmadan Silahlı Qüvvələrin Baş Qərargahının sabiq rəisi Nəcməddin Sadıqovla bağlı iddiamlar barədə heç bir söz deyə bilməyəcəyini ifadə edib. Onun haqqında məhkəmə hökmü olmasa, heç birimiz deyə bilmərik ki, rüşvətxordur, korrupsionerdir, agentdir, xaindir və s. Axı mən hardan bilim, mən deyə bilmərəm. Üç adam çağırın, gəlsinlər, cavab versinlər ki, harada görmüşsən onun xainliyini, cavab verə bilməyəcək. Qarabağda davamlı sülhə nail olmaq üçün fəaliyyətimizi davam etdiririk. Axar Nöqtaz xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan sədri olduğu Ədalət və İnkişaf Partiyasının parlamentdəki fraksiyasının genişləndirilmiş toplantısında deyib. Azərbaycan torpaqlarının 30 illik işğaldan azad edilməsinə dəstək verdiyi Dağlı Qarabağda işğalın bitməsi üçün apardıqları mübarizədə azərbaycanlı qardaşlarımızın yanında olduq, Erdoğan bildirib. Martın 15-də Şuşada İskəndər M raketlərinin qalıqları tapılıb. Redaktor Nöqtaz xəbər verir ki, məsələ həm yerli, həm də xarici mediada geniş müzakirə olunur. İxracı qadağan olunan İskəndər M raketlərinin Ermənistana necə verilməsi ilə bağlı suallar səsləndirilir. Lakin bununla bağlı Rusiya tərəfi hələ ki rəsmi açıqlama verməyib. Millət vəkili Cavid Osmanov bildirir ki, Rusiya məsələyə aydınlıq gətirməlidir. Rusiya Şuşada tapılan İskəndər raketlərinin qalıqları ilə əlaqəli açıqlama verməlidir. Deputat Siyavuş Novruzov sensasiya sayılacaq açıqlama verib. Pravda Nöqtazının xəbərinə görə Müsavat TV-nin qonağı olan siyasətçi Milli Şuranın sədri Cəmil Həsənlinin qızı Günel Həsənlinin imtin videosundan danışıb. Qeyd edib ki, Həsənli ailəsini yaxından tanıyır. Biz 10 il bağ qonşusu olmuşuq. Cəmil Həsənlini də, Güneli də, Cəmil müəllimin nəvələrini də yaxşı tanıyıram. Bu hadisəni qətiyyətlə pisləyirəm. Siyavuş Novruzov qeyd edib ki, Günel Həsənlinin imtin videosunun yayılmasında hakimiyyəti günahlandırmaq doğru deyil. Bu videonu Cəmil Həsənlinin yaxın olduğu Avropa dairələri və ermənilər çəkib. Günahkarları o tərəfdə axtarmaq lazımdır.
Sabiq nazir Səlim Müslimovun həbsi vəsbədə işləyərkən dövlət əmlakını talan etmiş, rüşvət və korrupsiyaya bulaşmış keçmiş məmurların başı üzərində qara buludların dolaşdığı ortaya çıxdı. Səlim Müslimovdan sonra milli qəhrəmən sabiq briqada komandiri Rövşən Əkbərovun dəmir barmaqlıqlarının arxasına göndərilməsi bu kateqoriyaya daxil olan insanlar üçün təhlükənin artdığını göstərdi. Hacıbala Abutalıbovun sağ əli kimi tanınan Bakı Şəhər İcra Hakimiyyətinin keçmiş aparat rəhbəri Rasim Quliyevin ardınca vaxtilə Milli Təhlükəsizlik Nazirliyində yüksək post tutmuş generallar Mövlan Şüxəliyevin və Nizami Şirinovun həbsi bu prosesin dönməz xarakter aldığını göstərdi. Pravda.az xəbər verir ki, müxtəlif dövrlərdə vəzifə silahiyyətlərindən sui-istifadə etmiş şəxslərin məsuliyyətə cəlb olunması bundan sonra da davam edəcək. Mənbələrimizin iddialarına görə Azərbaycan cəmiyyəti qarşıda daha səs-küylü həbslərə şahidlik edəcək. Aldığımız məlumatlara görə taliyi ilə bağlı ciddi narahatlıq keçirən şəxslərdən biri də Gəncənin sabiq icra başçısı Elmar Vəliyevdir. Elmar Vəliyevin karyerasının başa çatması ilə nəticələrinin məlum güllələnmə olayına dair məhkəmə prosesi yekunlaşsa da, onun öz personası ətrafında başlamış müzakirələr hələ də davam edir. Vəzifə səlahiyyətlərindən sui-istifadə edərək küllü miqdarda sərvət toplamış sabiqlərlə haqq hesab çəkildiyi bir vaxtda Vəliyev yaxasını kənara çəkə biləcəkmi? Yaxın ətrafının dediyinə görə Elmar Vəliyev təhlükənin gün və gün artdığını hiss etdiyi üçün ağlasılmaz üsula əl atıb. Qohumlarının sözlərinə görə o sağlıq durumu ilə bağlı həqiqətə uyğun olmayan məlumatlar yaymaqla məşğuldur. Məhz onun öz istəyinə uyğun olaraq, yaxın ətrafındakı insanlar hər yerdə Elmar Vəliyevin anlaqsız vəziyyətdə olduğunu heç kimi tanımadığından danışır. Keçmiş icra başçısı bu yolla hüquq mühafizə orqanlarının diqqətini öz üzərindən yayındıra biləcəyinə ümid edir. Mənbə sonda onu da qeyd edib ki, əslində Elmar Vəliyevin səhhəti qənaətbəxşdir. O gözdən könüldən uzaq bir yerdə Gölgöl rayonunun Dəyirmanlar kəndindəki villasında istirahat edir. Onun bu ünvanı təkcə dincəlmək deyil, həm də kənar şəxslərlə ünsiyyətdən yayınmaq üçün seçdiyi bildirilir. Paşinyan Moskvada da Putinin hakimiyyətinə zəmanət istəyəcəyi qarşı tərəfin şərtlərinin olduğu və görüşün nəticələrinin Ermənistan daxili siyasətinin təsirləri məlumdur. Bizim üçün ən mühüm məqam görüşdə 10 noyabr razılaşmasının müddəalarının həyata keçirilməsi məsələsinin də müzakirə ediləcəyidir. Yeni Sabah az xəbər verir ki, bu barədə siyasi şərhçi Asif Nərimanlı bildirib. O qeyd edib ki, indiyə qədər üç tərəfli razılaşmanın əksər müddəaları yerinə yetirilib, yaxud yetirilməkdədir. Birindən savayıb, 4-cü bənd sülh məramlı kontingenti erməni silahlı qüvvələrinin geri çəkilməsinə paralel olaraq yerləşdirilib. Bu müddəanın yerinə yetirilib-yetirilməməsi bölgədəki proseslərin inkişafını müəyyən edəcək faktordur. Razılaşmada hər üç tərəfin cari prioritetləri var. İrəvan üçün hərbi əsir adlandırdığı terrorçuların qaytarılması, Moskva üçün kommunikasiyanın açılması, Ermənistana çıxdığı Gürcüstan marşrutunu alternativ yol Bakı üçün erməni qoşunların Qarabağdan çıxarılması. Siyasi şərhçinin fikrincə İrəvan və Moskvanın istəkləri Bakının istəyinin yerinə yetiriləcəyi təqdirdə reallaşa bilər. İstisna deyil ki, Putin-Paşinyan görüşündə 10 noyabr razılaşmasının 4-cü maddəsinin icrası müzakirə ediləcək. Rusiya kommunikasiyanın açılmasına tələsir, Biden Amerikası ilə qarşı durmanın qızışması onsuz da riskli olan Gürcüstan yolunun etibarlılığını təhlükə altına qoyur. Ruslara Ermənistana qoşunları dislokasiya edə biləcəyi marşrut lazımdır. Bu baxımdan Bakının prioritetinin aktuallığı daha da artır. Paşinyanın Moskva səfərindən saatlar öncə bugün Rusiya Müdafiə Naziri Sergey Şoygunun erməni həmkarı Vaqraşak Arutyunyanla Qarabağdakı vəziyyəti müzakirə etməsi bu kontekstdə diqqət çəkib. Mümkündür ki, Şoygu və Arutyunyan Putin-Paşinyan görüşündə müzakirə ediləcək erməni qoşunlarının çıxarılması məsələsinin detallarını razılaşdırıblar.